Salam İdman xəbəri ilə tanış olun. İlin ən gözlənilən boks döyüşlərindən biri ötən gecə baş tutdu. Tyson Kliçko ilə qarşılaşıb və Ukraynalı üzərində xal hesabı ilə qələbə qazanıb. Daha sonra isə Aerosmith qrupunun Don't Want To Miss A Thing mahnısını ifa edib. Tyson bu mahnını həyat yoldaşına həsr etdiyini bildirib.